Axşamınız xeyir olsun dəyərli izləyicilər. ARB xəbərin əsas buraxılışına baxırsınız. Xəbərləri isə sizə Aysel Rızaxanlı təqdim edir. Azərbaycanın İrandakı səfirliyinə qarşı törədilən terror aktının qarşısının alınmasında iştirak etmiş şəxslər təltif olunub. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sənədə əsasən Vasif Tağıyev 1-ci dərəcəli rəşadət ordeni, Mahir İmanov ölümündən sonra Orxan Əsgərov vətən uğrunda medalı ilə təltif ediliblər. Dövlət başçısı digər sərəncamla Azərbaycan Peşəkar Milli Teatrının 150 illik yubileyi qeyd ediləcək. Sənədə əsasən Mədəniyyət Nazirliyi planı hazırlayıb, həyata keçirməlidir. Azərbaycan Prezidenti insan hüquqlarının və əsas azadlıqların müdafiəsi haqqında konvensiyanın 13 nömrəli protokolunu imzalamaq səlahiyyətinin verilməsi barədə də sərəncam imzalayıb. Sənədlə bu səlahiyyət Azərbaycanın Avropa Şurası yanında daimi nümayəndəsi Fəxrəddin İsmayılova verilib. Xarici İşlər Nazirliyinə bu barədə Avropa Şurasının baş katibinə bildiriş göndərmək tapşırılıb. Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 9-cu iclası və ilk dəfə Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin 1-ci iclası keçirilib. Tədbirdə Avropa Komissiyasının enerji məsələləri üzrə komissarı Kadri Simpsonun və bir sıra dövlətin yüksək səviyyəli nümayəndələri iştirak edib. İclaslarda enerji şirkətlərindən Sokar, Üpi, Botaş, Tanap, TAP, Mastar, Dünya Bankı, Beynəlxalq Maliyyə Korporasiyası, Avropa Yenidən Qurma və İnkişaf Bankı və digər qurumlar da təmsil olunub. Toplantıda Prezident İlham Əliyev çıxış eləyib, dövlət başçısı Azərbaycanın təbii qaz ixracından, enerji təhlükəsizliyindən və ölkəmizin yaşıl enerji potensialından danışıb. 2027-ci ilədək Avropaya öz qaz ixracımızı 2 dəfə artırmağı planlaşdırmışıq. Bu mümkündür, çünki bizim resurslarımız, qarşılıqlı siyasi iradəmiz və çox yüksək səviyyədə etimadımız var. Prezident İlham Əliyev Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində keçirilən Nazirlərin 9-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində Nazirlərin 1-ci iclaslarında çıxışında belə deyib. Dövlət başçısı Cənub Qaz Dəhlizinin genişləndirilməsinə də diqqət çəkib, bildirib ki, yeni marşrutların qurulması və yeni resursların cəlb olunması sahəsində iş gedir. Təbii qaz ixracı artır. 2021-ci ildə təxminən 19 milyard kubmetr. Ötən il isə 22,6 milyard kubmetr olmuşdu. Biz bu il onun 24,5 milyard kubmetr olmasını gözləyirik. Bu o deməkdir ki, Avropa Komissiyası ilə anlaşma memorandumu uğurla icra olunur. Biz nəinki hasilatı, o cümlədən ixracı artırırıq və həmçinin onun coğrafiyasını genişləndiririk. Əminəm ki, layihəyə qoşulmuş ölkələr bugün bunun faydasını artıq görürlər və görəcəklər. Həmçinin digər bağlantılar və potensial interkonnektorlar vasitəsilə biz Avropada daha çox ölkələri bu layihəyə qoşa biləcəyik. Prezident enerji təhlükəsizliyi sahəsində yeni bir səhifənin açıldığını da deyib. Ölkəmizdə Mastar və Aqva Power kimi investorlarla birgə 2 investisiya layihəsinin həyata keçirildiyini vurgulayıb. Bu, günəş və külək enerjisinin istehsalına aiddir. Onların ümumi gücü 470 megavatdır. Bu sahədə BP şirkəti ilə də layihənin icrasına başlanılacaq. Cəbrayılda 240 megavatlıq enerji stansiyası yaradılacaq. Bununla da qarşıdakı illərdə milyardlarla kubmetr təbii qaza qənaət ediləcək. 3 əsas enerji şirkəti ilə razılaşdıq və anlaşma memorandumu imzaladıq ki, biz 25 gigavat həcmində bərpa olunan enerji resursları əsasında həm quruda, həm dənizdə külək və günəş enerjisi istehsal edək. Bu, çox böyük potensialdır. Qara dənizin dibi ilə kabelin çəkilməsi barədə işlərin planlaşdırılması önəmlidir. Bu, Avropadakı tələbatla əlaqələndirilməlidir. Beləliklə, biz potensial əməkdaşlığımızı Avropa qitəsində görəcəyik. Əminəm ki, Rumıniya və Macaristan yaşıl enerjinin son nöqtəsi olmayacaq. Romania and Hungary will not be the final destination for green energy. Prezident İlham Əliyev maliyyə təsisatları ilə əməkdaşlıqdan da danışıb. Dünya Bankı, Avropa Yenidən Qurma və İnkişaf Bankı, Asiya İnfrastruktur və İnvestisiya Bankı, Asiya İnkişaf Bankı, Beynəlxalq Maliyyə Korporasiyası və digər maliyyə qurumları ilə də tərəfdaşlığın bərpa olunan enerji sahəsində də davam etdiriləcəyini bildirib.
Türkiye ərazisi ilə Balkan ölkələrinə qazın tranziti məsələsi öz həllini tapıb. Bu barədə Bakıda Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində keçirilən nazirlərin 9-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin 1-ci iclaslarının yekunlarına dair mətbuat konferansı zamanı Azərbaycanın Energetika Naziri Pərviz Şahbazov bildirib. Onun sözlərinə görə Türkiyə ərazisi ilə qazın nəqli ilə bağlı heç bir məsələ yoxdur. Nazir görülən işler hakkında yekun məlumat da verdi. Hazırda Türkiye üzerinden diğer Avropa ülkelerine ve xüsusən Balkan ülkelerine gazın çatdırılması üzere hazırlık işleri aparılır. Mətbuat konferansında Avropa İttifaqının enerji meseleleri üzere komissarı Kadri Simpson da iştirak edib. Tədbirlərimiz çərçivəsində Azərbaycanla Rumıniya arasında daha bir 1 milyard kubik metr gaz təcizatı haqqında müqavilə imzalandı. Eyni zamanda Azərbaycanla Aqua Power şirkəti arasında dənizdə və quruda külək stansiyalarının bərpa olunan külək enerjisinin yaradılmasına dair icra müqavilələri imzalandı və həm də demək enerji saxlancının üzrə müvafiq bir layihənin həyata keçirilməsi üçün də demək anlaşma memorandumu imzalandı. Azərbaycan etibarlı və etimad etdiyimiz tərəfdaşdır. Bununla bağlı heç bir şübhə yoxdur. Bizim əməkdaşlığımız uzun müddətlidir. Cənub Qaz Dəhlizinin Avropanın enerji bazarında vacib rolu var və biz enerji əlaqələrimizi daha da gücləndirmək istəyirik. Düşünürəm ki, əməkdaşlığımız təkcə qaz təchizatı ilə məhdudlaşmamalıdır. Azərbaycanın bərpa olunan enerji ilə bağlı gözəl potensialı var. Bugün bu məsələ də müzakirə olundu. Avropa İttifaqı Azərbaycanı yaşıl enerji sahəsinə sərmayə sahəsində də dəstəkləyir. Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində Dövlət Neft Şirkəti və Rumıniyanın Romqaz Şirkəti arasında 2023-2024-cü illərdə Rumıniyaya 1 milyard kub metrə qədər qaz nəqlinə dair saziş imzalanıb. Sənəd 2022-ci il oktyabrın 19-unda və dekabrın 16-sında imzalanan sənədlərin davamı hesab olunur. Azərbaycan, Gürcüstan, Rumıniya, Macaristan işçi qrupu yaradılıb. Bu barədə Azərbaycanda səfərdə olan Macaristanın Xarici İşlər Naziri Peter Siarto özünün Facebook hesabında yazıb, qeyd edib ki, geniş miqyaslı plan yaşıl elektrik enerjisini Azərbaycan, Gürcüstan və Rumıniya vasitəsilə Macaristana çatdıracaq və iki mühüm məqsədə nail olmağa kömək eləyəcək. Eyni zamanda vurğulayıb ki, bu ölkələr Qaradənizin altında dünyada ən uzun 1195 kilometrlik sualtı elektrik kabelini çəkəcək. Torpaq sürüşməsi aktivləşdi. Evlər təhlükə altında qaldı. Mənim həyatım üçün vəziyyətdədir, gedir harca. Daha hamamın yanında, onu da təzə aparıb. Melorasiya və su təsərrüfatı açıq səhmdə Cəmiyyətli Layihə İnstitutunun mütəxəssisləri ilə baxışlar keçirilib. Beton istinad divarının çəkilməsi də nəzərdə tutulub. Amma Masallı və Lənkəranda torpaq sürüşməsinin yaratdığı fəsadlardan danışacağıq. Bəli, bu barədə daha ətraflı az sonra biləcəksiniz, amma indi digər xəbərlərimizlə davam edək. Hüquq mühafizə orqanları Naxçıvan Dövlət İmtihan Mərkəzində bugündən yoxlamalara başlayıb. Məlumata görə yoxlamaların ötən ilin dekabrında müəllimlərin işə qəbulu, imtihanın suallarının satılması ilə bağlı iddialarla əlaqədar olduğu bildirilir. Dövlət Aqrar Universitetinin dekanı Famil Nəsibovun saxlanılması ilə bağlı bəzi təfərrüatlar ortaya çıxıb. Baş prokurorluğun məlumatına görə Famil Nəsibov barəsində cinayət işi başlanılıb. Əməliyyat axtarış tədbirləri nəticəsində tələbələrdən rüşvət alan dekanın qanunsuz əməlləri ifşa edilib. Sabiq dekanın bəzi tələbələrin dərslərdə iştirak etməməsi və imtihanlarda məqbul qiymətlər yazılması müqabilində rüşvət
rüşvət almasına əsaslı şübhələr müəyyənləşib. Famil Nəsibovun üzərində və xidməti otağında aparılan axtarış zamanı iş üçün əhəmiyyət kəsb edən sübutlar aşkaranaraq götürülüb. Xatırladaq ki, 2 gün öncə saxlanılan Famil Nəsibov barəsində ev dustaqlığı seçilib. Ağdaşda körpə uşaq yuyucu vasitəsini içərək zəhərlənib. Məlumata görə hadisə Ləki qəsəbəsində yaşanıb. Belə ki, qəsəbə sakini 3 yaşlı Şirinzadə evdə olan zaman nəzarətsiz qalıb. Bu vaxt körpə yuyucu vasitəsi içib, daha sonra o zəhərlənmə diaqnozu ilə Ağdaş rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səyi nəticəsində Şirinzadənin həyatını xilas etmək mümkün olub. Hazırda körpənin vəziyyəti normaldır. Zərdabın 3 kəndinin 5000-ə yaxın sakini uzun müddətdir bu kəndləri birləşdirən yolun keçilməz vəziyyətdə olmasından narazıdırlar. Sakinlər deyirlər ki, baxımsız yolla hərəkət çətin olduğundan getdikləri yerə də vaxtında çata bilmirlər. Zərdabın 3 kəndinin Burunlu, Məlihli və Qoruqbağı kəndlərinin sakinləri illərdir yolsuzluqdan əziyyət çəkirlər. Deyirlər ki, yol baxımsız vəziyyətdə olduğundan nəinki piyada heç avtomobillə də getdikləri yerə rahat çata bilmirlər. Mütəmadi avtomobillərində texniki nasazlıq yaranan sakinlər bir neçə dəfə öz vəsaitləri hesablarına yollara daş töksələr də bu da bir fayda verməyib. Rayona gedirik, qaydırıq, görəcək deyirik, işinlərə hancaq xərç. Hər ay yoxdursa bir 50-60 manatdır. Ən azından maşınlara qarşıya çıxır. Xəstəmiz olur, çağırıq uçurmu, gəlir, yağışlı günlərdə gəlir qalır yollarda, əziyyət çəkirlər, girəmirlər. Qış aylarında lap saxlayırlar, yağış yağdı, məktəbə saxlanıb, girəmirlər, uşaqları anılara aparıb gətirir. 3 kilometr yolu uşaqlar son qalırlar canlı. Sakinləri narahat edən problemlə bağlı münasibət öyrənmək üçün cavabdeh qurumdan birinin qapısını döydük. Məlum oldu ki, məsələdən xəbərdardılar. Avtomobil Yolları Dövlət Agentliyindən də sözü gedən kəndləri birləşdirən yolun dövlət proqramına daxil edildiyi və yenidən qurulması ilə bağlı işlərin nəzərdə tutulduğu bildirildi. Lakin işlərə nə vaxt başlanacağı və təhvil verilməsi hələ də sual altındadır. Odur ki, 5000-ə yaxın insanın həyat şəraitini dəyişəcək bu yolun istifadəyə verilməsində görüşmək ümidi ilə Aqil Əsədov, Nərgiz Elmanqızı, Xəyyam Şükürov, ARB Xəbər, Zərdab. Masallının Rüdəkənar kəndində torpaq sahəsində sürüşmə yenidən aktivləşib. Sürüşmə baş verən ərazidə evlər təhlükə altına düşüb. Daha ətraflı bölgə müxbirimiz Nuranə Əliyevanın materialında. Masallının Rüdəkənar kəndində torpaq sürüşməsi yenidən aktivləşib. Sakinlər deyirlər ki, ərazidə aktiv sürüşmə 2012-ci ildən başlayıb. Son günlər qarın əriməsi və yağan yağışlar sürüşməni daha da intensivləşdirib. Aktiv sürüşmə sakinlərin torpaq sahələrini və meyvə ağaclarını yuyaraq aparıb, 20-yə yaxın ev isə təhlükə altında qalıb. Mənim həyatım üçün vəziyyətdədir, bir gedir harca, təzə yaxınlarda, bir yanvar ayında qar yağdı, hətta oradan da gəl, torpaq üstünü baş verdi. Mən qorxuram ki, uşaqlarım sabah düşə bilər burada. 20 gün bundan qabaq qar yağdı burada. Görürsən, bunu təzə aparıb. Orada da təzə aparıb. Necə deyim sənə? Daha hamamın yanında, onu da təzə aparıb. Mövcud vəziyyətdən cavabdeh qurumlar da xəbərdardır. Bir neçə il bundan əvvəl Masallı rayon icra hakimiyyəti və digər aidiyyət orqanlarının nümayəndələri sözü gedən əraziyə baxışda keçiriblər. Çay axınının istiqamətinin dəyişdirilməsi və sürüşən torpaq qatının qarşısını almaq üçün əraziyə panellərin qoyulması barədə söz verilib. Amma bugünə kimi çay ətrafında heç bir iş görülməyib. Bu sellə əlaqədar bundan bir ay əvvəl bu sürüşmə artıq aktivləşmişdi burada. Deməli, hətta bir dənə qonşunun bir dənə inəyi də həmən bu sahədən, bu dərədən düşmüşdü aşağı, zəhmətin köməkliyi ilə artıq onu çıxartdılar. Yəni, evlər üçün təhlükə var. İndi birdən sabah, birisi gün, birdən sel gəlsə, yenə bu sürüşmə aktivləyə bilər.
Viləşçay Su Anbarı İstismar İdarəsinin rəisi Rusif Kərimov deyir ki, həmin ərazi Lənkəran və Masallı rayonunun sərhəd zonasındadır. Lənkəran hissəsində olan torpaq qatı qayalıqdır və orada sürüşmə baş vermir. Amma Masallı rayonundan keçən hissəsi yumşaq torpaq qatı olduğuna görə burada sürüşmələr qaçılmaz olur. Sözü gedən ərazidə torpaq sürüşmələri hər yağışdan sonra hər il baş verdikdə və əraziyə dəfələrlə də mənim öz iştirakımla Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin nümayəndələri, Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin layihə institutunun mütəxəssisləri ilə baxışlar keçirilir və həmin sözü gedən ərazinin layihə simetrası hazırlanmışdır. İqtisadiyyat Nazirliyinə müraciət olunmuşdur. Hal-hazırda da cavab gözləyirik. İdarə rəisi onu da əlavə etdi ki, sənədlər təsdiq olunduqdan sonra ərazidə beton istinad divarı çəkilməsi nəzərdə tutulub. Bu da torpaq qatının sürüşməsinin qarşısını almağa hesablanıb. Nuranə Əliyeva, Vüsal Yaqubov, Zeynəb Nadirova, ARB Xəbər, Masallı. Torpaq sürüşməsi aktivləşdi. Evlər təhlükə altında qaldı. Mənim həyatım üçün vəziyyətdədir, gedir harca. Daha hamamın yanında, onu da təzə aparır. Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin layihə institutunun mütəxəssisləri ilə baxışlar keçirilib. Beton istinad divarının çəkilməsi də nəzərdə tutulub. Amma Masallı və Lənkəranda torpaq sürüşməsinin yaratdığı fəsadlardan danışacağıq. Bəli, bu barədə daha ətraflı az sonra biləcəksiniz. İndi isə dünyada baş verənlərə nəzər yetirək və Qarabağ müharibəsindən sonra Cənubi Qafqazda sülhün bərqərar olması üçün əlverişli şərait yaranıb. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Argentinalı həmkarı keçirdiyi mətbuat konfransında bu barədə danışıb. O deyib ki, Türkiyənin məqsədi Cənubi Qafqazı sabitlik və inkişaf regionuna çevirməkdir. Bunun için Türkiye ve Azerbaycan olarak biz adım atma konusunda samimiyiz, her zaman söylüyoruz. Ve Ermenistan'ın da biraz daha cesaretlendirerek aynı şekilde bu normalleşme sürecinde mesafe kat edilmesi bu amaca yönelik önemli adımlar olacaktır. İranla diplomatik əlaqələrin kəsilməsi barədə qərar hər an qəbul oluna bilər. Bunu Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba deyib. Onun sözlərinə görə bu, Tehranın gələcək davranışlarından asılı olacaq. İran qırmızı xəttləri keçir. Biz tarixən İrana heç bir pislik etməmişik. Amma bu dövlət Rusiyaya pilotsuz uçuş aparatları verir. İrandakı hücumlar bu dövlətə siqnal olmalıdır. Ukraynaya qarşı Rusiya ilə əməkdaşlıq İrana nə qədər faydalı görünsə də, bu əməkdaşlığın mənfi nəticələri daha çoxdur. Almanya Ukraynaya 88 ədəd Leopard 1 tankı göndərəcək. Daha bir neçə Gepard'ın verilməsi istiqamətində işlər görülür. Almanya hökuməti bununla bağlı qərarı təsdiqləyib. Bildirilib ki, Leopard 2, Leopard 1-in daha müasir modelidir. Ukrayna bu modeli təmir edildikdən sonra təhvil alacaq. Zirehli texnikanı əldə etmək üçün rəsmi Kiyev 100 milyon avro ödəməli olacaq. Bundan başqa, sonuncu futbol üzrə dünya çempionatında təhlükəsizliyi təmin etmək üçün Qətərə verilən 15 gepardın da Ukraynaya veriləcəyi gözlənilir. Dəmir qübbə kiçik obyektləri sabit trayektoriyaya malik kifayət qədər primitiv ballistik raketlərdən qorumaq üçün nəzərdə tutulub. Onlar döyüş meydanında raketlərin qarşısını almaq üçün uyğun deyil. Bu sistemlər döyüş hissələrini və cəbhənin sektorlarını əhatə etmək üçün istifadə edilmir. Onlar Ukraynadakı döyüş reallığı üçün tamamilə yararsızdır. Bunu İsrailin Nativ Kəşfiyyat Xidmətinin keçmiş rəhbəri Yakov Kidmi deyib. Bizdə boş komplekslər yoxdur. Onlar istehsal edilməlidir və bu vaxt tələb eləyir. Düşünürəm ki, Benjamin Netanyahu Ukrayna üçün yararsız silahları tədarük eləyib. Bu tip silahları
gözdən salsın. O, Rusiya ilə münasibətləri də gərginləşdirmək istəməz deyə Kedmi bildirib. Qeyd edək ki, Ukraynada münaqişə başlayandan Kiyev Təl-Əvivi aktiv şəkildə silah tədarikinə başlamağa çağırır. Pulsuz, saysız, hesabsız aldığımız, israfla işlətdiyimiz salafan torbaları bundan sonra pulla alacağıq. Bəli, bundan sonra aldığımız məhsulu daşımağımız üçün verilən polietilen torbalar ayrıca məhsul növü kimi təqdim ediləcək. Boş kloka pul verirsən dükanda. Reklam dərman almışam, özü qoydu salafanı, verdi mənə. Bu mənə şərf eləyir, amma pulla olsa gerek pulunu özüm verim də. Bu da biraz məsraf tələb eləyir. Pulsuz daha sərf eləyir də bizə. Söhbət gündəlik istifadə etdiyimiz selofan torbalardan gedir. Bugünə qədər pulsuz aldığımız polietilen torbalar üçün artıq fevralın 15-dən sonra əlimizi cibimizə salmalı olacağıq. Söz gedən qərar alıcıların bəzilərinin narazılığına səbəb olsa da, bir qismi bundan razıdır. Deyirlər ki, Sovet dövründə də selofan torbalar ödənişli olduğundan daha çox kağız və ya parça torbalara üstünlük verilib. Bu səbəbdən indiki vəziyyət kimi selofan torbalar yerlərdə, şəhər mərkəzində ayaqlara dolaşmayıb. Dünyanın hər yerində elədir. Türkiyədə gedirsən, deyirlər filan quruşlu pulu verirsən, torba alırsan. Özümüzdən torba aparmalıyıq. Əvvəl necə alırdıq? Elə eləməliyik. Cüyüzü qiymət də olsa, insanlar onu atmazlar. Yəni bir növ görürsünüz, küçədə küləyi olarkən həddən artıq çox zibililər yanır. Pulundan olsa daha çox qədrin biləcək. Çöllərdə olmayacaq. Satıcılar da selofan torbaların ödənişli olmasının tərəfdarıdırlar. Deyirlər ki, müştərilər az miqdarda məhsulu daşımaq üçün bəzən bir deyil, iki və daha çox selofan torba tələb edirlər. Onlar gələndə bir dənə yerini iki dənə, üç dənə götürürdülər. Bizə ziyan eləyirdilər. Amma indi pullu olduğuna görə qədrində bilərlər yəqin ki, həm də kloklar çöllərdə fırlanmazlar. Avropada da 20 ildən çoxdur ki, selofan torbaların satışı pulludur. Qonşu ölkələrdə isə bu proses 3-4 ildir davam edir. Ekspertlər deyirlər ki, bu addımı istifadə edən ölkələr kifayət qədər müsbət nəticə əldə edirlər. Heç bir market bu torbaların pullu satılmasından ciddi qazanc əldə etməz. Amma burada motivasiya oldu ki, insanlar ödənişsiz olduğu zaman israfla istifadə edirlər. Amma ödəniş ödədikləri zaman birincisi az torba istifadə edirlər və ikincisi eyni torbanı dəfələrlə istifadə edə bilir. İkincisi çirklənməyi aradan qaldırır. Çünki bu torbalar dediyim kimi həm dəriyə, həm müxtəlif bədən nahiyələrinə zərəri var. Bəli, polietilen torbalar ətraf mühiti çirkləndirən əsas faktorlardan biridir. Selofan torbaların çürümə prosesi ləng olduğu üçün kənd təsərrüfatı torpaqlarının dərin qatlarına keçərək bitkilərin normal inkişafına və bununla da məhsuldarlığın aşağı düşməsinə səbəb olur. Digər tərəfdən bu tullantılar yanan zaman atmosferi zəhərləyir. Odur ki, ekologiyaya mənfi təsirinin qarşısını almaq üçün aidiyyatı qurumlar selofan torbaların ödənişli olması barədə qərar qəbul edib. Bütün dünyada bu qlobal problemdir və bu deyək beynəlxalq təcrübəyə əslanan bir tədbirlərdir. Polietilen torbaların ətraf mühitə təsiri, onların təkrar emalı ilə bağlı problemlər, onların istifadəsinin həddindən artıq çox olması ilə bağlı problemlərdir. Bu problemləri həll etmək üçün məhz bu qərar qəbul olunur. Bəs qiymətlər nə qədər olacaq sualı ilə Antihisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinə müraciət etdik. Qurumdan bildirildi ki, hər şirkət tarifi özü təyin edəcək. Nazirlər Kabinetinin 28 sentyabr 2005-ci il tarixli 178 saylı qərarı ilə qiymətləri dövlət tərəfindən tənzimlənən malların siyahısı təsdiq edilib. Polietilen torbaların qiymətləri həmin siyahıya daxil edilmədiyi üçün onların qiymətləri bazar prinsipinə uyğun olaraq tələb və təklif əsasında formalaşır. İstehlakçı onlar arasında qiyməti və istehlak xassələri daha uyğun olan malı və ya xidməti öz ehtiyacına və zövqünə görə sərbəst seçərək ala bilər. Dövlət xidmətindən o da bildirildi ki, satıcılar məhsulların daşınması üçün nəzərdə tutulan polietilen torbaları alıcılara ayrıca məhsul növü kimi təqdim etməli, qiyməti barədə də əvvəlcədən məlumat verməlidirlər. Əks halda vergi məcəlləsinə uyğun olaraq maliyyə sanksiyası nəzərdə tutulur. Tariflər müəyyən olduqdan sonra ümid eləyirik ki, şəhər ətrafında, yolların kənarında bax belə mənzərələrin şahidi olmayacağıq. Aidə Zərgərli, Şamo İsmayılov, ARB Xəbər.
Inter klubunun ermeni əsilli futbolçusunun Şuşadakı malikanəsi. Gördüyünüz bu imarəti vaxtikən məşhur ermeni futbolçu Mıxtaryan özü üçün tikdirmişdi. Şəhərin ən hündür yerini seçən idmançı buradan həm də Xankəndini seyr edibmiş. Üç mərtəbəli villanın hər pəncərəsindən Şuşaya ayrı bir gözəl mənzərə açılır. Başı dumanlı dağlara bir də hülyasında görəcək erməni futbolçunun villasından xüsusi reportaj. Bəli, Loğmanın hazırladığı xüsusi reportajda erməni əsilli futbolçunun villasının maraqlı görüntüləri var. Qaçırmayın. Bu barədə daha ətraflı az sonra biləcəksiniz və paytaxtın Nərimanov rayonu ərazisində yol hərəkətində bəzi dəyişikliklər edilib. Bundan əlavə bir neçə avtobusunda hərəkət sxemi müvəqqəti dəyişdiriləcək. Ərazidə hansı işlər görülüb və yol hərəkətindəki dəyişikliklərə səbəblər nədir? Hərəkət sxemi dəyişdirilən avtobuslar hansılardır və dəyişiklik hansı tarixdən nəzərdə tutulub? Bütün bunlarla bağlı hazırda sözü gedən ərazidən birbaşa bizə bağlanan əməkdaşımız məlumatlandıracaq. Salam Zeynəb, suallarımı eşitdin yəqin ki, buyur, biz də səni eşidirik. Salam Aysel, bəli, biz hazırda sözü gedən ərazidəyik, mən məlumatları sizin nəzərinizə çatdırım. Nərmanov rayonu Müzəffər, Nərmanov və Valadayski küçələrinin kəsişmələrində, daha dəqiq desək, Ulduz dairəsi adlanan ərazidə yol hərəkətində dəyişikliklər baş verib. Bu barədə Bakı Nəqliyyat Agentliyindən məlumat verilib, belə ki, kəsişmədə dairəvi hərəkət ləğv olunub və bundan sonra Müzəffər Nərmanov küçəsindəki tunel tərəfdən gələrkən Heydər Əliyev prospekti və metronun Ulduz stansiyası istiqamətinə dönmək istəyən sürücülər kəsişmədən sağa Valadarski küçəsinə dönüb yeni inşa olunan yoldan ərazidən geriyə dönə bilərlər və bundan əlavə isə Ziya Bünyadov küçəsindən, prospektindən gələn nəqliyyat vasitələri isə Xəlil Ruza Ulutürk küçəsinə daxil olmaq üçün kəsişmədən sola Müzəffər Nərmanov küçəsinə dönüb tunelin üzərindən geriyə qayıda bilərlər. Bundan əlavə əraziyə yeni işıqforlar da quraşdırılıb və yeni nişanlanma xətləri də tətbiq edilib. Elə qurumdan bildirilir ki, bütün bunları nəzərə alaraq yoldan istifadə edən nəqliyyat vasitələri həmin bu işıqforlara, müəyyən yol nişanlarına və piyada keçidlərinə nəzərən hərəkət etsinlər və qaydalara əməl etsinlər. Bundan əlavə isə Aysel, nəzərinizə çatdırım ki, fevralın 5-dən səhər saat 9-dan 4-ədək. Həmin sözü gedən, yəni bu ərazidə Heydər Əliyev prospektinin kənar yolunda, tuneldə Bağırov körpüsünün alt hissəsi, şəhər mərkəzi istiqamətində aparılacaq təmir işləri ilə əlaqədar 4 marşrutun hərəkəti müvəqqəti dayandırılacaq. Bu məhdudiyyət isə Bakı Nəqliyyat Agentliyindən bildirilib və o da bildirilib ki, tətbiq edilən məhdudiyyətlərə əsasən 4 avtobus 1, 13, 38 və M8 nömrəli marşrutların hərəkət sxemi müvəqqəti dəyişdirilərək Heydər Əliyev prospekti əsas yoldan təşkil ediləcək. Bəli, ərazidən çatdıracaqlarımız bu idi. Sözü sizə ötürürəm, Aysel. Ətraflı məlumat üçün çox sağ ol, Zeynəb. Təbii ki, həmin ərazi ilə bağlı çox ətraflı izah etdin və biz isə xəbərlərimizə davam edirik. Narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan kuryer şirkətlərindən birinin əməkdaşları saxlanılıb. Xəzərin Azərbaycan sahilində də 13 kilograma yaxın narkotik vasitə aşkarlanıb, Lənkəranda isə gözəllik salonundan narkotik və saxta dollarlar tapılıb. Saxlanılar arasında qadın da var. Paytaxtda narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan kuryer şirkətlərindən birinin əməkdaşları Süphan Qəhrəmanov və Elgün Quliyev saxlanılıblar. Onların üzərindən 6 qrama yaxın marixuana aşkarlanıb. İlkin sorğu zamanı bu şəxslər narkotikləri Ayxan adlı şəxsdən onlayn yolla aldıqlarını bildiriblər. Ayxan Məmmədov da tutularaq istintaqa təqdim edilib. Onun üzərindən və evindən 7 qrama yaxın marixuana tapılıb. Ayxan Məmmədov isə ifadəsində narkotik vasitələri satmaq məqsədi ilə Məhəmməd adlı şəxsdən aldığını deyib. Keçirilən
əməliyyat zamanı əvvəllər dəfələrlə məhkum olunmuş Məhəmməd Hacıyev də saxlanılıb. Onun idarə etdiyi avtomobildən 5 kiloqramdan artıq marixuana aşkarlanıb. Məhəmməd marixuananı sosial şəbəkələrdə tanış olduğu şəxsiyyəti məlum olmayan İran vətəndaşından aldığını deyib. Bakı şəhərində taksi fəaliyyətinə məşğul olurdum. Bir nəfərlə görüşməli idim, Ayxan adında adamla. O istəmişdi məndən özü üçün nəşə almağa. Marixuana verəndə polislər bizi yaxaladı. Həmin narkotiki Məhəmməd adlı şəxsdən almışam. Dostum Supan zəng elədi ki, narkotik vasitə lazımdır. Narkotik vasitəni Ayxan adlı şəxsdən aldım. Ecun adlı dostumla gedib o mənim üçün götürüb gəlmişdi. Xəzər dənizinin Azərbaycan sektorunda Astara reydində sahildən 12 kilogram 60 gram marixuana aşkarlanıb. Narkotik vasitələr sənaye üsullu lövbərə bağlanmış 2 ədəd kisə içərisində tapılıb. Lənkəranda gözəllik salonundan 12 kilograma yaxın narkotik vasitə və saxta Amerika Birləşmiş Ştatları dollarları aşkarlanıb. Şübhəli şəxs qismində rayon sakinləri İsmail Hüseynli və tanışı İlahə Məmmədova saxlanılıblar. Onlardan 9 kilogram 224 gram heroin, 2 kilogram 330 gram metamfetamin o cümlədən 23 ədəd saxta 100 Birləşmiş Ştatlar dollar əskinasları aşkarlanaraq götürülüb. Araşdırmalar zamanı məlum olub ki, həmin şəxslər narkotik vasitəni və saxta əskinasları Əfşin adlı İran vətəndaşından satışını təşkil etmək məqsədi ilə əldə ediblər. Digər əməliyyatla isə rayonun Göyşəban kənd sakini Ramiz Fərzullazadə saxlanılıb. Ondan heroin nömrəsi silinmiş Mosin markalı yivli karabin və 3 ədəd patron götürülüb. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Və az əvvəl anonsunu etdiyimiz xəbərimiz gəlir. Şəhər xanın, kənd xanın ancaq səfası Mıxtaryanlı idi. Ta ki, Azərbaycan ordusu bu tarixi ədalətsizlik və zülmə son qoyana qədər. Əməkdaşımız Loğman Abbasın erməni futbolçu Henrikh Mıxtaryanın Şuşada tikdirdiyi evindən xüsusi reportajı var. İzləyək. Şuşanın ən yuxarı nöqtələrindən birində gördüyünüz bu imarəti vaxtı ikən məşhur erməni futbolçu Mıxtaryan özü üçün tikdirmişdi. 1989-cu ildə İrəvanda doğulan, daha sonra Avropaya köçərək orada böyüyən futbolçunun Qarabağla heç bir əlaqəsi olmasa da, xalqının xislətini daşıyaraq Azərbaycanın tarixi torpaqlarında mülk tikdirir. Ermənilərin özlərini inandırdığı yalana görünür Henrikh Mıxtaryan da inanır. Bəlkə təkcə inanmaqla da qalmır, hətta bu tarixi Azərbaycan torpaqlarını xarici qonaqlarına böyük Ermənistan xulyalarının bir parçası kimi təqdim edirdi. Üç mərtəbəli villanın hər pəncərəsindən Şuşaya ayrı bir gözəl mənzərə açılır. İndi dayandığım yerdən də elə ən gözəl mənzərə Xanın kəndidir. O Xan kəndi ki, indi Çində ermənilər yaşasa da hər qarışında Pənahəli Xanın izlərini daşıyır. If Nagorno-Karabakh is an ancient Armenian territory, why doesn't it have the ancient Armenian name for the capital? Because the ancient name for the capital is Xan Kendi, the village of the Xan. Mıxtaryan Şuşada imarəti üçün elə bir yer seçib ki, Xan kəndinin hər yerindən bu imarət görsənir. İndi isə bu evin üzərində üç rəngli Azərbaycan bayrağı dalğalanır. Villada ümumilikdə 6 otaq, 2 böyük zal, 6 sanitar qovşaq, 1 yay mətbəxi və 1 də böyük hovuz var. Inter klubunun erməni əsilli futbolçusu bu yaxınlarda verdiyi müsahibə zamanı jurnalistin haralısınız sualına Azərbaycana qarşı təxribat xarakterli cavab verib. Ağ bir kağıza Ermənistanın daha sonra yanında Qarabağın xəritəsini çəkərək onu ölkəsinin bir parçası olaraq göstərib. Görünür Mıxtaryanın fikri hələ də eyvanında oturub Xankəndinin seyrinə daldığı həmin o villasında qalıb. Amma başı dumanlı olmaq, başı dumanlı dağlarda olmaq demək deyil.
sonunda hava haqqında məlumatı təqdim edəcəm. Ölkə ərazisində qeyri-sabit hava hökm sürür. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə rayonlara qar yağıb. Ən çox qar Qaxda müşahidə olunub. Burada qarın hündürlüyü 19 sm-ə qədər çatıb. Altıağac, Xaltan, Şahdağ, Qrızda qarın hündürlüyü 10 sm, Şamaxı, Quba, Qusarda 2-5 sm olub. Havanın temperaturu rayonlarda 3-6 dərəcə isti, dağlıq ərazilərdə 11 dərəcəyə qədər şaxta olacaq. Bakı və Abşeron yarımadasında da hava yağıntılı keçəcək. Havanın temperaturu 4-6 dərəcə isti olacaq. Bizim bugünə çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti ARB xəbərdə yenidən görüşənə qədər gecəniz xeyrə qalsın.